Eşyarıları kifayət qədər böyük olmasına baxmayaraq, onların sancması arının sancması ilə müqayisədə daha az ağrıdır. Bu həşarat heç vaxt səbəbsiz dişləməz və çox dinç hesab olunur. Bu barədə Sinigri Universitetinin eksperti və Instamed Klinikalar Şəbəkəsinin baş həkimi Olga Rublyova məlumat verib. Onun sözlərinə görə eşyarıları yalnız həyatları üçün təhlükə hiss etdikdə sancır. Bundan əlavə, onların dişləmələrinə allergik reaksiyalar çox nadirdir. Yüngül şişlik və qızartı bir neçə saat ərzində yox olur. Ekspert həmçinin arı sancması və ağcaqanad dişləmələri zamanı da şişkinlik, qızdırma və hətta digər simptomlar baş verə biləcəyini də deyib. Qeyd edək ki, ən təhlükəli ağcaqanadlar Afrika, Cənubi Şərqi Asiya və Cənubi Amerikada yaşayır. Onlar hər il milyonlarla insanın həyatına son qoyur və planetin ən ölümcül canlılarından biridirlər.